Salam, hörmətli tamaşaçılar, sevgili izləyicilər, hörmətli Neftçi Azarkeşləri fanatları, həm söhbət verilişinin növbəti buraxılışında qarşınızdayıq. Bu dəfəki bizim həm söhbətimiz Neftçi klubunun idman direktoru Ceyhun Sultanov olacaq. Onunla biz yeni mövsümlə bağlı komandadakı hazırki vəziyyətlə əlaqədar olaraq, eyni zamanda yeni transferlərlə, gələcək futbolçularla, menecerlərin işi ilə bağlı, həmçinin Neftçi haqqında mediada gəzən söz-söhbətlər, xəbərlər, bir mənalı qarşılanmayan məlumatlar, hadisələrlə danışmağa çalışacağıq. İnanırıq və əminik ki, bugünkü həm söhbətimiz də maraqlı olacaq. Cəhun müəllim, hər vaxtınız xeyir, xoş gördük, dəvətimizi qəbul etmişsiniz. Bizimlə həm söhbət olmağa razılıq vermişsiniz. Bilirik, işiniz çoxdur, indi həqiqətən də bütün diqqətimiz əvvəlcə Sumqayıtla oyuna köçünəlib, daha sonra artıq UEFA Avropa Liqasında ikinci təslimat mərhələsində tarixi bir oyuna çıxacaq Neftçi. Rəqib isə İstanbul nəhənglərindən biri Qalatasaraydır. İlk növbədə istərdim ki, artıq ikinci aydır, İkinci ayı tamam olacaq yaxın günlərdə. Neftçi TV-nin fəaliyyəti ilə bağlı fikirlərinizi bizimlə bölüşəsiniz. Hər halda bizim üçün də yaxşı olar. Bu Neftçi TV elə bir layihə yaratdınız ki, istər-istəməz bütün neftçi sevərlərin neftçidə nə işlər gedir, hansı proseslər baş verir, onları işıqlandırırsınız. Və çox maraqlı verilişlər var, çox maraqlı qonaqlar var. Mənə elə gəlir ki, bu TV-nin olmağı neftçi azarkeşləri üçün böyük bir işdir. Bütün klubda olan məlumatları sizin televiziya vasitəsilə alırlar. Geri mövsümdən danışaq. Nəhayət ki, Azərbaycana ölkəmizə futbol gəldi. Artıq ölkə Premier Liqasında birinci tur arxada qalıb. UEFA Avropa Liqasında Neftçi mübarizəyə qoşulub və uğurlu nəticə ilə növbəti mərhələyə yüksəlmişik. Şqupi səddini keçdik. İndi əsas diqqət Qalatasaray deyil təbii ki. Sumqayıtla oyun haqqında düşünürük. Komanda olaraq, futbolçular olaraq, elə biz özümüz də azarkeşlər olaraq və Neftçi TV olaraq əlbəttə ki, yeni mövsümlə bağlı fikirlərinizi bölüşünüz bizimlə. Düzdür, mövsümə qələbə ilə başladıq. Öncədən bilirik ki, indi bütün klublar ən azı balanslaşmışdı. Bütün klublar bir-birinə rəqabət apara biləcək dərəcədədir. Çalışacaq bu ildə məqsəd çempionluqdur. Onun öhdəsindən gələk. Amma nə dərəcədə alınacaq, onu mayın sonunda biləcəyik. Öncədən Sumqayıta hazırlığımız gedəcək. Sonra isə böyük bir oyun olacaq biz üçün Qalatasaraya qarşı. İnanıram ki, bu oyunlardan da baş ucu çıxacaq. Çünki komandama inanıram. Əgər mən komandama inanmasam, deməli, heç birimiz burada nəyəsə nail ola bilmərik. Əsas inamdır və qalan turlarda da yalnız və yalnız qələbə üçün çıxırıq. Amma meydanda 90 dəqiqə olduğuna görə futbolçuların həmin oyuna necə köklənirsə, hansı vəziyyətdə olursa, ondan sonra qalib oluruq ya məğlub oluruq, o bilinir. Cəhun müəllim, əlbəttə ki, bu 5 aylıq fasilə bütün sahələrdə olduğu kimi futbola da öz mənfi təsirini göstərdi. Pandemiyadan söhbət gedir. Futbolçuların fiziki hazırlığı, psixoloji durumu təkcə Neftçi deyil, bütün komandalara öz təsirini göstərib. Nəzərə alaq ki, ötən mövsümlə müqayisədə Neftçinin heyətində də dəyişikliklər oldu, gedənlər var idi, heyətə oturmuş futbolçular getdi və nisbətən gənc futbolçular heyətə cəlb olunub. Hazırda komandada vəziyyət nə yerdədir və biz əsl görmək istədiyimiz Neftçini nə zaman görə bilərik? Bilirsiniz, bugün komandanın 3-4 futbol, 4-dən də çox futbolçu dəyişibsə, deməli, haradasa oyun planında dəyişikliyimiz olacaq. Həmin futbolçuları istər-istəməz köhnə oyuna uyğunlaşdırmağa çalışacaq. Düzdür, çoxları deyir ki, Neftçi keçən ilin transferləri bu ilkindən yaxşı idi. Amma düşünmürlər ki, bu il cavanlaşdırma prosesi getdi bizdə, cavan futbolçulara cəlb etdik və maliyyə baxımından da bizə nə uyğun idisə onu etməyə çalışdıq. Maksimumunu etməyə çalışmışıq, bunu mən əminliklə deyə bilirəm. Oyun baxımında isə çempionatda sərgilədiyimiz oyun günü-gündən artacağına da inanıram. Əsas bizdən çox futbolçuların istəməkdir. Əgər futbolçulara da inamı biz tərəfdən gəlir. Biz nə cür futbolçularla, ən azından futbolçu ilə salamlaşıb ona ruh yüksəkliyi verirsənsə, futbolçu ondan enerji götürür. Əgər mən bu günləri hansısa oyuna çıxıramsa, ruh yüksəkliyim aşağı səviyyədədirsə, mən necə deyim, nikibim baxıramsa, futbolçu da onu götürəcək bir mənfi enerji kimi. Ona görə çalışırıq ki, hər bir oyuna yüksək əhval ruhiyyədə olaq, bunları futbolçularımıza keçirdik və futbolçularda həmin o inam gəlirsə, əlbəttə ki, meydanda hər şey eləyə bilərlər.
Futbolçuların gənc olmasını nəzərə alaraq əminliklə deyə bilərik ki, Neftçi gələcəyi hesablanan komanda yaratmaq istəyir. Bu istiqamətdə işləri gücləndirir və Füzuli Məmmədovun da komandada olması, onun da futbol biliyi, təcrübəsi, bacarığı əlbəttə ki, futbolçulara da öz təsirini göstərir yaxşı mənada və günü-gündən sizin də sözünüzə qüvvət, artıq Neftçidə oyun baxımından da irəliləyiş görəcəyik. Əlbəttə görəcəksiniz. O bir gündən olan bir şey deyil. Çünki gələn futbolçular Füzuli müəllimin nəyi tələb edir, nəyi istəyirsə, onu almağına biraz vaxt lazımdır. Onu da deyirəm ki, o da hamısı çempionat oyundan oyuna gələcək bir şeydir. Gələn transferlərə baxırıq. Düzdür, Səbali ilə oyunda, Şkup ilə oyunda artıq biz onların xidmətini meydanda görmüşük. Yavaş-yavaş zamanla komanda uyğunlaşacaqlar. Xətlər arası əlaqə də öz yerində olacaq, amma hazırda elə azarkeşlərin ən çox tələb etdiyi mövqe hücumçu mövqeyidir. Biz bunu Səbali ilə oyunda da gördük, Şkup ilə maçda da gördük. Steven Joseph Mandros hər nə qədər çalışsa da hücumun sivri ucunda oynamaq üçün, amma o effekti vermir. Gəlin etiraf edək. Düzdür, indi komanda olaraq da elə Füzuli Məmmədov da müsahibələrində, çıxışlarında bildirib ki, yaxın günlərdə bu hücumçu məsələsi bitəcək müsbətə doğru və bir də dayaq yarı müdafiəsi mövqeyinə futbolçu axtarışındayıq. Həmin o transferlərlə bağlı vəziyyət nə yerdədir? Düzdür, transfer hamı onu qıraqdan baxan insan da görür ki, Neftçidə hücumçu problemi var. Mən də sizə açıq deyirəm ki, Füzuli müəllim deyib ki, futbolçularla müqavilə bağlamışıq. Bunlar hamısı bir saat da, sizlə verilişdə olduğu müddətdə də belə xəbər gələ bilər ki, futbolçu müqaviləni bağladı. Amma gənə deyirəm, futbolda hər şey ola bilir, çünki bunlar futbolçudurlar. Özünüz bilirsiniz ki, bugün bir söz deyə bilərlər, sabah başqa söz deyə bilərlər. Ona görə son nöqtəni gözləyirik. Bu transfer xəbərlərinin görünməyən tərəfi də var. Əlbəttə, biz elə başa düşürük ki, azarkeşlər belə başa düşür ki, hə, filan komanda filan futbolçu ilə maraqlanır və bu qısa vaxt ərzində həll olunan bir məsələdir. Amma belə deyil. Qarşı tərəfin də təbii ki, icazəsi alınmalıdır, futbolçu ilə də razılıq əldə olunmalıdır. Bu günləri transfer edirsənsə, bu futbolçunu istəyirsənsə, danışırsan. Futbolçunun özündən asılı olmayan bir şeylər də var. Müqaviləsi ola bilər. Mən burada bu illəri rastlaşdığım çox məqamlar olub ki, yoldaşı belə məsləhət verə bilər. Yoldaşının razılığı olmalıdır. Belə bir şeylər olur. Azərbaycana gəlmək istəyirmi? Əlbəttə, yaşamla oynamaq istəyirmi? Belə problemlər çox olur. Asan deyil transfer etmək. Əlbəttə ki, milyonlar olsa, mən də rahat oturaram. Hansı futbolçudur? Milyonumu verərəm, futbolçunu gətirəm. Amma məhdud bir büdcə var ki, ona uyğun olaraq mən futbolçunu gətirməliyəm. Hər bir insan istəyər ki, yaxşı komandada top futbolçuları görmək. Neftçi elə bir komandadır ki, hər zaman müzakirə mövzusudur. Yaxşı mənada da biz bunu görürük, pis mənada da görürük mediada. Ən çox da inci düşən tərəflərdən biri də futbol menecerləridir. Bu istiqamətdə istərdim fikirlərinizi öyrənək, hansı menecerlərlə işləyirik və yaxud bizim psixologiyamızda bizdə belə bir həqiqətən də reallıq var ki, acı reallıq var ki, hansı menecer hər hansı bir komanda ilə anlaşa bilmirsə, futbolçu təklif eləyib bunu reallaşdıra bilmirsə, avtomatik olaraq inci düşür. Yəni bu Neftçidə də baş verir. Biz bunu görürük. Yəni, azı yerli söhbət menecerlərdən gelir. 90% ilə Neftçidə baş verir bu. Çünki bizim agentlərlə çalışırıq. Var 3-4 agent ki, futbolçularını təklif edirlər. Biz baxırıq və bəyəndiyimizə deyirik ki, bununla danış. Danışırlar. Elə olur ki, alınmır. İstədiyimiz futbolçular var, amma haradasa razılığa gələ bilmirlər. Və niyə görə çalışmayaq. Biz ən əsası istədiyimiz futbolçunu bura gətirməkdir. Bizim üçün fərqi yoxdur. Məsələn, mənə görə fərqi yoxdur. Amma belə bir təfəkkül yoxdur ki, Neftçiyə mən futbolçu verməliyəm, bura mənimdir. O, ola bilməz. Elə haradasa əvvəlki illərdə belə bir şey var idisə, indi mən bildiyimə görə bundan öncə agent var idi ki, bura futbolçu verirdi, elə bilirdi ki, həmişə bura futbolçu verə bilər. Onu siz özünüz də görəcəksiniz ki, vaxt var idi, Neftçiyə futbolçu verirdi və həmin futbolçu gəlirdi və Neftçidə hər şey ideal idi. Və həmin ilə baxanda görürdünüz ki, Neftçi 5-ci, 6-cı yerdədir. Amma Neftçidə hər şey əla idi. Niyə görə? Çünki onlardan oyunçu götürülmüşdü. Bugün Neftçi 2-ci yerdə gedir və Neftçi etap keçir, deyirlər ki, bu nə futbolçulardır, bu nə oyundur. Bunlar biraz adama narahat edir. Bugünləri mən sizindən futbolçu götürmərəm. Başqasından götürərəm, sabah başqasından götürmərəm, sənin mənə əsas futbolçunun keyfiyyətidir. Öz menecerlərimizə də müraciət edib, istəyirik onlardan da təklif alaq və iş görək. Və alınmayandan sonra bu nə Neftçinin günahı olur,
nə agentin, futbolçuda olur da problemlər. Biz çalışırıq, iş görək. Amma bir şey məni narahat edən odur ki, o futbolçunu verə bilməyən agent sabahları gəlir, deyir ki, neftçidə işlər pis gedir, neftçinin buna futbolçunu gətirir və ondan sonra elə etdikləri transferləri mən görürəm və ondan sonra deyirəm ki, elə sənin işin budur. Cəmil müəllim, yaxşı məsələyə toxundunuz, yaxşı mövzudur həqiqətən də. Hörmət əlaməti olaraq elə neftçi tərəfi də biz şəxsən bu şeyin tərəfdarıyıq ki, yerli menecerlərlə işləyək. Hər halda yəni bir nəfər olması, bir neçə nəfərlə futbolçu alış-verişi ilə məşğul olaq. Bax, bu yaxşıdır əslində hörmət əlaməti olaraq. Özünüz də təcrübəli futbolçu olmusunuz. Bir idman direktoru kimi başqa ölkələrlə də əlaqəniz yüksək səviyyədədir. Bizim menecerlərin səviyyəsi sizi qane eləyirmi idman direktoru olaraq? Sözün açığı, əgər menecerlərimizin səviyyəsi o vaxt yüksəkdə olacaq ki, nə vaxt ki, özlərinə məxsus olan futbolçular olacaq, öz şirkətinə məxsus olan futbolçular olacaq. Bu günləri bizim menecerlərlə, məsələn, mən bir menecerə deyirəm ki, bu futbolçu mənə lazımdır və həmin futbolçunu gedib 1-2-3-cü agentdən bizə gəlirsə, deməli, hardasa bizim o menecerlik səviyyəsi o qədər də yüksək deyil. Ona görə hər bir agentin özünün şəxsi futbolçuları olmayanacan, orada irəliləyiş olmayacaq. Bütün bu problemləri nəzərə alaraq əcnəbi agentlərlə, menecerlərlə işləmək kimi niyyətimiz varmı? Əlbəttə ki, mənə futbolçu lazımdır, fərqi yoxdur. Komandaya xeyir verə biləcək olsun lazımdır. Əlbəttə, futbolçu lazımdır. Özdə neftçi kimi komandada bir mövqə ən azı bir neçə variant olmalıdır ki, rəqabət də olsun. Bilirsiniz necədir, xarici menecer agentlə işləyəndə, istərsəməz futbolçunu təklif eləyəndə deyirsən ki, kağızını göstər. O kağızını göstərir və deyirsən ki, bir yerdə danışaq. O səni gün ərzində onu edir. Amma yerli agentlərdə isə biraz vaxt çəkir. Çünki şəxsən öz futbolçusu olmadığına görə. Səbəb budur. Əgər şəxs öz futbolçusu olsa, direkt götürər, telefonu götürər, yığar ki, səni bu klub istəyir. Ona görə vaxt gedir. O da futbolçunun, öz agentlərin öz şirkətinin olmamağıdır. Burada agent şirkəti kimdə varsa, bir göstərin ki, şirkət var və oranın Avropanın hansısa futbolçuları o şirkətdədir. Mən onu görmək istəyirəm. Və ondan sonra bizdə menecerlik işləri yuxarı səviyyədə olacaq. Bir qədər də mətbuatdan danışaq. Əfsuslar olsun ki, neftçi haqqında düzdür neftçini sevən çox olsa da, bəlkə də etiraz eləyən, iradlarını bildirən, tənqid lazımdır əslində, irad lazımdır, amma elə fikirlər səslənir ki, həqiqətən də adi bir azarkeşdə belə qıcıq oyadır. Siz bir insan bir işi görəndə əvvəl özü baxmalıdır ki, mən nə etmişəm və nəyə nail olmuşam. Mən deyirəm, mən futbol oynadığım dövr başqa idi, işlədiyim vaxt başqadır, futbol başqa cür oynayırdım, işimdə başqa cürəm. Futbol oynamaqla iş görmək... Düzdür, o təcrübənizdən istifadə edirsiniz. Eləyirəm, amma futbol oynamaqla iş başqa, tamam bir başqa bir şeydir. Hər bir futbolçu da məşqçi ola bilməz. Və bu mətbuatda çıxan yazılar var ki, deyirlər, neftçidə vəziyyət budur, neftçidə vəziyyət odur. Neftçi pis oynadı. Neftçi pis oynadı. Neftçini tənqid etmək olar. Amma tənqid edəndə də ən azından mediada qoyulan şəkil belə nədən dediyini bilirsən. Və əgər bir hansısa saytın neftçi barədə yazısını bilmək istəyirsənsə, qoyduğu şəkil bir də yazıldığı başlıq var, bəs edir. Onda bilirsən ki, nədən danışacaq və nə demək. Tənqid isə tənqid. Mövzu, teksti oxumasan belə artıq bilirsən. Nədən getdiyini bilirsən söhbət. Yazılar belə qərəz olan yazılar var. Mən nə demək istəyirəm? Var, tənqid eləyirlər, mən onu normal qarşılayıram. Elə də olmalıdır. Tənqidsiz mümkün deyil işləmək. Amma bir də var ki, qıcıq verici, məsələn, kinayəli yazılar. Bunlar da bilirəm kimdir. Mən də bilirəm nəyə görə yazırlar, nə üçündür bu. Mən gənə deyirəm, bizim jurnalistika böyük hörmətim var. Aralarında dostlarımız da var. Amma elə saytlar var ki, açıq deyirəm sizə, səhər açılır, bu gün neftçidən nə yazmaq lazımdır? Bir dənə yazı yazın. Haradasa əslində yaxşıdır. Neftçi diqqət mərkəzindədir. Neftçi kimi tarixi böyük olan. Yazılan oxunur. Bu günlər mən sizin evdə nə yeyildiyini mən bilə bilmərəm ki. Düzdür. Elə də burada. Burada bir evdir. Burada nə olursa onu siz içəridə, bayırda bilə bilməzsiniz. Amma bir dənə salamı elə yazırlar ki, neftçi futbol klubunun məsələn bir işçisi birinə salam verdi. Salamı elə yazırlar, bir var normal salam deyəsən, bir var kinayəli salam. Ona görə deyirəm ki, elə saytlarımız var ki, orada
ayın tarixindən başqa heç nə 70% düz deyil. Qərəz var, balansı qorumamaq var. O da ki, ayın tarixinin yazılmağı da ki, avtomatik olaraq kompüterin işidir. Ona görə o da düz yazılır. Ona görə hər bir... Məsələn, biz özümüz Ceyhun müəllim, Neftçi Mediada verilişində, müxtəlif buraxılışlarda saytların xəbərlərinə fikir veririk və onun nə dərəcədə doğru olub-olmadığını aydınlaşdırmağa çalışırıq. Dəfələrlə olub ki, məsələn, elə bir məlumat olub və həqiqətən də diqqətimizi cəlb edib, yəni doğrudanmı belədir? Və dərhal öz mövqeyimizi ortaya qoymağa çalışmışıq rəsmi olaraq. Sizin də səs yazılarınız da olub, Füzuli Məmmədovun da, Füzuli müəllimin də. Yəni, əsas odur ki, o xəbəri yazan sayt, qəzet, jurnal, fərqi yoxdur, televiziya işçisi ola bilər, rəsmi mövqeyi öyrənməyə çalışsın. Ən azı, hər hansı bir şaya olaraq, dedikodu olaraq məlumatı əldə eləyibsə, bir neçə mənbəyə istinad eləməlidir və qarşı tərəfin mövqeyini mütləq öyrənməlidir. Öyrənmədikdə də belə bir problemlər ortaya çıxır. Jurnalistikanın qaydası məncə budur. Əgər bu gün yəni, bu baxımdan sizə cəhd eləyərək sizinlə əlaqə saxlamaq istəyənlər olubmu? Olanda olur. Olanda olur. Düzdür. Normal xəbərlər var ki, bütün saytlarda oxuyursan, bir saytı mənə elə gəlir 1-2 saytı çıxmaq şərti ilə bütün saytlarda nə olursa istər-istəməz zəng vurub bizdən soruşurlar. Belə bir şey varmı, yoxsa yoxmu? O gün emboj yazısına bir rastlaşdım. Valla mənə bir gülünc gəldi. Bu hardan götürülür? Nəyə əsaslanıb və əgər onda əsas varsa, gətirsin, göstərsin mənə ki, belə bir şey var və mən deyim ki, siz düzsünüz, bağışlayın, mən burada səhv eləmişəm, mən işimdən gedə bilərəm. Amma yoxdursa əsas, mən sizə sübut eləyə bilərəm ki, nəyin necə olduğunu. Gələ bilərsiniz mənim yanıma, mən sizə sübut eləyərəm onu, amma heç vaxt mən mediyaya vermərəm. Çünki mən sübut elədim sizə. Bəzən deyirlər ki, klubun daxilindən belə bir sızıntılar çıxdı, məlumatlar yayılır, çıxır. Yəni, klubun özündən bu nə dərəcədə həqiqətə uyğundur deyə bilmərik. Məsələn, Qəbələdəki təlim məşq toplanışında futbolçuların yüklənməsindən yazırdı saytlar. Amma Füzuli Məmmədov deyir ki, qətiyyən belə bir şey ola bilməz. Komandada əhval ruhiyyə yüksək səviyyədədir, hər şey qaydasındadır, futbolçularla da münasibətimiz normaldır. Yəni, bu tip xəbərlər istər-istəməz azarkeşlərdə də qıcıq oyadır. Futbolçular da sosial şəbəkəni və medianı izləyir və onlarda da hər hansı bir problemə gətirib çıxarır. Biz necədir? Hər bir çatda su sıza bilər. Əgər orada çat varsa. Həmin çatda elə bir şeydir ki, onu nə qədər yamayırsan yama, yenə çat atacaq. Ya onu söküb təkdən, təzdən tikməlisən, ya da elə belə çat qalacaq. Bilirsiniz necədir? Futbolçu, bir futbolçu dostu ilə danışa bilər. Deyə bilər ki, bugün yükləndik, yorulmuşduq. Həmin o futbolçu haradasa danışanda onu hansısa jurnalist götürür və onu elə bəziyir ki, güya doğrudan da belə bir şey var idi. Ən azından nəyə götürmüşsə, mənim elə şeylər çıxır ki, mənim otağıma gəlib hansısa şikayət eləyib ki, Ceyhun müəllim, bizi çox yordular, bu qədər qaçmaq olmaz və onu götürüb yazmaq nə dərəcədə düzgündür. Mənim otağıma heç kim gələ bilmir. Gələndə belə problemi olarsa, yaxınlaşa bilər. Futbolla bağlı mənim otağıma gələn deyil. İşinlə əlaqədar. Futbolla bağlı mən demişəm ki, Füzuli müəllimdən başqa. Baş məşqçi, futbolu o cavab verir. Əslində, bunun özü peşəkar klubda belə olmalıdır əslində. Klub rəhbərliyi belə komandanın işinə, məşqçinin işinə, futbolçunun işinə qarışmamalıdır əslində. Bax, bunun özü Neftçidə hazırda var. Biz görürük. Elə də olmalı. Özümüz də müşahidə edirik ki, həqiqətən də belə də olmalıdır və belədir də. İsmail, yol budur. İkinci yolu yoxdur. Bu günləri hansısa transfer olunursa, o deməkdir ki, Ceyhun Sultanov futbolçunu gətirdi. Yaxşı tendensiya var. Ceyhun Sultanov gətirdi. Mənim işim gətirməkdir. Bunu bəyənən insan olmalıdır. Əgər baş məşqçinin qərarı olur... Siz sadəcə olaraq məsləhət görürsünüz. Əlbəttə, mən ona... Məşqçinin vaxtı yoxdur futbolçuya baxıb gətirməyə. Mən ona yaxşılarını seçib verirəm. Hansını seçəcəksə, onun qərarını baş məşqçi bilir. Amma belə tendensiya var ki, Ceyhun Sultanov gətirir futbolçuları, verir baş məşqçiyə və baş məşqçi də bunları futbol oynayır. Baxmadan, amma düşünmədən qəbul edir. Əgər hansısa baş məşqçi buna razı olursa, götürsün o pro kateqoriyasını, cırsın, ondan sonra məşqçi işləməsin. Və o təfəkkürlə yaşayan insanlar, baxan insanlar var ki, doğrudan da belə bir şey, qıraqdan oxuyanda doğrudan da deyirlər ki, belə bir şey var. Amma əsla belə bir şey ola bilməz. Mən ona imkan vermərəm, çünki mən futbolçu olmuşam. Mənim işimə kimsə qarışardı müqavilə bağlayanda. Mən ona imkan verməzdim, qərarı mən verirəm. İstəyərəm bu klubda oynayaram, istəyərəm bu klubda oynamaram. Eyni ilə məşqçi bu günləri mənə deyir ki, bu yerə... Yüzlərlə, minlərlə futbolçu məsləhət görülə bilər.
təklif oluna bilər. Amma adicə Sabir Buğrin misalını çəkim. Füzuli Məmmədov açıqlamasında yaxşı bir fikir bildirdi ki, həmin mövqeyə biz minlərlə, bəlkə də 10 minlərlə futbolçuya baxırdıq. Amma yekunda Sabir Buğrin üstündə dayandıq. Yəni, bunun özü də asan məsələ deyil. Çətindir. Seçim imkanların çox olsa da yekunda bir nəfərlə razılaşmalısan. Düzdür. Bu günləri seçim, biz necədir? Hamı istəyər ki, yaxşı klub yaratsın, yaxşı komanda yaratsın, yaxşı nəticə olsun. Amma gəlin belə götürək, bu ilki büdcə bizə ona imkan verirmi? Qıraqda olan insanlar bugün deyirlər ki, Neftçi qrup mərhələsinə düşməlidir. Əlbəttə, bizim istəyimiz var. Amma onlardan çox biz istəyirik. Əlbəttə, əgər mənim büdcəm 40% enibsə, mən onu necə eləyə bilərəm? Ən azından istəyirəm. Və nə dərəcədə olacaq, onu mən bilmirəm. Oyunlar göstərəcək. Bugünləri hamı deyir ki, Neftçidə hər şey var, niyə futbolçular yox, bu nə transferlərdir? Nəyə görə bu günləri yaxşı məmaliyyəm olsaydı, mənim büdcəm olsaydı futbolçuya görə, mən də ən yaxşılarını seçib gətirərdim. Və mənim qabağıma büdcə qoyulub ki, bu qədər futbolçuya büdcəmiz var. Mən 4 dabonun ayırdığı büdcəyə 4 futbolçu gətirmişəm. İndi özünüz düşünün, bugün mən qrup mərhələsində oynamaq üçün o mənə yetərlidir mi? Yox, təbii ki. Amma qırağda olan bizim mütəxəssislərimiz, futbol mütəxəssisləri, hansı ki öz xeyirlərinə yalnız danışırlar, bugün Neftçidə hər şey var, sadəcə buna idarəçilik iş yoxdur, buna işdir, bu nə transfer və mən deyirəm, əgər hansı bir mütəxəssisimiz bu vəziyyətdə, bu şükür hər şey yetərincədir, no, amma büdcəmizin aşağısından bu vəziyyətdə kimsə qrup mərhələsinə gətirib çıxardacaqsa Neftçini, mən iki əlimlə razıyam. Gəlsin, Neftçini çıxartsın qrup mərhələsinə. İstəyimiz var, amma istəkdən də çox futbolçunun meydanda oyunudur. Futbolda da oynayan, meydanda da oynayan futbolçunun klası, yüksək olan futbolçunun klası büdcə tələb edir. Və hamısı büdcəyə bağlı olan bir şeydir. Və gələn də hara gəldiyinin fərqində olmalıdır. Neftçi kimi komandaya gəlirsənsə, artıq sənin məsuliyyətin bir yox, bir deyil, 5 qat olmalıdır, 10 qat olmalıdır. İstər istəməz. Və onu da gəlməmişdən qabaq, təbii ki, siz futbolçularla söhbətinizdə bunu aşılayırsınız. Hamısının tarixinə cən danışılır hər şeyin. Gəlirlər futbolçular, bilirlər hara gəlirlər. Bugün də bilirlər indi gələn futbolçular hara gəlib. Biz də istəyirik yaxşı futbolçu gətirməyi. Amma büdcə ona imkan verirmi? Sualı vermək lazım. Azarkeşlərimiz bilirmi ki, biz istədiyimiz futbolçular nədir və ayrılan büdcə nədir? Biz də istəyirik yaxşı futbolçu gətirək. Və həm onlara demək istəyirəm ki, onu qıraqdan bilməyə bilərsən. Amma mənim evimin mətbəxini məndən yaxşı bilə bilməzsən. Mən də indi istəyirəm. Bax, burada son deyirəm. Hansı futbol mütəxəssisi düşünür ki, Neftçidə hər şey əladır maliyyə cəhətdən? Səhv düşünür. Əladır bir şey ki, vaxtı-vaxtındadır. Nizam-intizam yerində. Nizam-intizam. Hər kəsin üzərinə düşən işin ötəsindən gəlir və gəlməyə çalışır. Bəli. Nə büdcə ayrılırsa, o büdcəyə uyğun. Yaxşı misalımız var, yorğana görə ayağını uzatır. Əlbəttə. Bugünləri mən istədiyim futbolçu var ki, 500-600 mindir. Onu mən gətirə bilərim mi? Amma elə insanlar var ki, niyə yaxşı futbolçular gətirmir? Adicə Neftçini hazırda Qarabağla müqayisə edirlər. Amma bir şey başa düşmək lazımdır ki, Qarabağ stabildir. 6 mövsümdə qrup mərhələsinə düşür. Qrup mərhələsinə də düşəndə mərhələ adladırsa, avtomatik olaraq UEFA-dan pul gəlir və həmin o pulun əsasında transfer edilir. İstədikləri futbolçunu alırlar, heyəti qoruyub saxlamağa çalışırlar. Yəni, bunu da demək lazımdır. Bunu azarkeşlər istəyə bilər. Mən razıyam, azarkeş də həmişə istəyir komandasını ən yaxşı yerlərdə görmək. Amma bunu futbol mütəxəssisi deyəndə hansına ki 8-0 məğlub olur və adama təsir eləyən odur. Hansısa menecer Neftçiyə futbolçu verir, onda Neftçi 6-7 yerdə gedir və deyirlər Neftçidə hər şey idealdır və adama bu təsir eləyir. Bu günləri ən azından maksimum etməyə çalışırıq. Hamı istəyir Neftçidə hər şey yaxşı olsun, amma yetərincə. Vəli Qasımov həqiqətən də hörmət elədiyimiz şəxsdir. Yəni, Azərbaycan futbolu adına çox böyük işlər verib, qazandığı uğurlar, nailiyyətlər göz qarşısındadır. Biz buna şübhə etmirik təbii ki. Amma bu cür fikirlər istər-istəməz nəyə gətirmək istəyirəm? Tənqid, irad normaldır. Azərbaycan çempionatı daxilində, ölkə daxili yarışlarda qəbul olunandı. Amma söhbət artıq Avrokuboklara gələndə. Yəni, belə vəziyyətdə tək Neftçi adı deyil.
Azərbaycan adıdır, Azərbaycan bayrağıdır. Orada Azərbaycan Neftçi yazılır, Neftçi Azərbaycan yazılır. Yəni belə oyunlarda, belə ərəfədə artıq hamılıqla, kimliyindən asılı olmayaraq, vəzifəsindən asılı olmayaraq həmrəyliyi nümayiş etdirməliyik. Neftçiyə dəstək olmalıyıq. Təkcə Neftçiyə yox, elə Qarabağa da, digər komandalarımıza da. Yəni belə məqamda bu cür fikirlər istər-istəməz bir mənalı qarşılanmır. Hər bir baş məşqçimiz cavandır. Ona nə olmaq lazımdır? Dəstək olmalıyıq. Və bu günləri neftçi veteranları var ki, çıxdı, biz oyunu kibir utduq və başladılar tənqid eləməyə. Fikir bildirməyə. Tənqid yox, fikir bildirməyə. Ki, bu nə futbolda oynadılar, çox zəif oynadılar. Siz başa düşürsünüz ki, bugün neftçi qələbə qazanıb. Mən hərdən elə fikirləşirəm ki, mən məğlub olmuşam. Görün, mən məğlub olsaydım nə olardı? Ən azından baş məşqçiyə dəstək olmalısınız. Qələbə olanda hamı sevinir, məğlub olanda heç kim sevinmir. Məğlub olanda dəstək olmaq lazımdır. Artıq şablona çevrilib. Pis oynayıb qələbə qazanmaq və yaxud yaxşı oynayıb uduzmaq. Hansı yaxşı indiki vəziyyətdə? Rating baxımından, mərhələ keçmək baxımından əlbəttə. Yəni 3 il, 4 il sonra deyilməyəcək Şukup ilə oyunda Neftçi zəif oynadı, amma mərhələ adladığı haqqında danışılacaq. Eləcə də Qalatasaray ilə oyun, qarşıdan Qalatasaray ilə də oyun gəlir. Biz bəyəm Arsenalla yaxşı oynamışdıq. Məsələn, yaxşı deyəndə ki, düzgün oynamışdıq. Düzgün oynamış. Hansı tapşırıqlar verilmişdirsə onun meydanda? Kontrataka futbol oynadıq, tutduq da vurduq da alındı. Amma top nəzarəti Arsenaldaydı. Düzdür. Futbolda belə bir şey olur. Şukupi də eyni bir şey eləmişdi bizə qarşı. Müdafiəyə oturub imkan verməmi. O demək deyil ki, Neftçi zəif oynadı, Neftçi zəifdir. O oyundan sonra dedilər, bu nə Neftçidir? Səhvlər ola bilər. Füzuli Məmmədov da demişdi. Səhvlər var, çoxdur. Amma səhvlərin olması da əslində yaxşıdır ki, növbəti oyunlar üçün yaxşı bir nəticə çıxarasın, dərs çıxarasın. Bilirsiniz nəzədir? Baş məşqçi olanda hansısa baş məşqçi bir baş məşqçiyə irad bildirir ki, əvvəl də baş məşqçi olub. Həmin məşqçilər və fırlanıb arxaya baxmırlar ki, vaxt ikən mənə 7 dənə vurmuşdular Avropa Liqasında. Ondan qabaq 5 dənə vurmuşdular başqasına. Və həmin insanlar götürüb kiməsə irad bildirəndə ən azından dəstək göstərməlidirlər, irad bildirməli deyillər. Bu cavan məşqçidir, bu illəri şans verilib ona. Bu da Füzuli müəllim üçün böyük bir şansdır. Və ona dəstək olmayıb, qələbə qazanıb belə tənqid edəndə mənim də bu futbolda danışılacaq bir sözüm yoxdur. Söz yoxdur. Çünki danışılacaq sözü ola bilməz. Çünki nəyə danışım? Neftçi mərhələ keçir. Nə cür pis oyunundan keçdi? Mən deməzdim pis oynadı. Sadəcə olaraq bacardığından aşağı səviyyədə oynadı. Bunun da səbəbləri var əslində. Əlbəttə var. Hücumçumuz yox idi. Və Şukupi... Neçə aydan sonra futbola başlamış, futbol oynayırıq. İki rəsmi oyun. Bu günləri Qalatasaraya qarşı oynayırıq. Bəs mən futbol desəm ki, Qalatasaray bizdən qat-qat güclüdür futbolçuma. Nə dərəcədə düzgün olar? Bunu mən bilərəm. Futbolçular özü də anlayır bunu. Amma mən onlara içdən qalmıram. Bu gün mətbuatda hansı xəbərlər çıxır? Füzuli Məmmədov əminliklə deyir ki, biz meydana qələbə üçün çıxacağıq. Çıxmalıyıq. Keçmək şanslarımız 100%-dir. Yəni bu cür iddialı açıqlamalar əslində futbolçulara da yaxşı mənada. İddia olmasa mən indidən Qalatasaray qarşısında. Yəni biz deyə çıxdıq, çıxacağıq, uduzacağıq. Yəni bununla nə olacaq? Məsələn Arsenalla öncəsi. Və deyirdilər ki, Neftçi qurtardı, burada da dayandı. Futboldur, futboldur. Özdə bu bir oyundan ibarətdir. Sabahları çıxdıq, 90 dəqiqə ərzində vurduq, oyunu utduq. Onda nə olacaq? Onda da deyəcəklər ki, Qalatasaray yaxşı durumda deyildi, çempionatları başlamamışdı. Belə bir şeylər də olacaq. Mən bir sinəsə deyək. Deməyə sözü tapılacaq. Mən bu günləri udanda belə tənqid qəbul edirəm. Ucuzanda belə tənqid qəbul edəməyi bacarım. Çünki mən öyrəşmişəm buna. Çünki heç vaxt burada kimsə nədənsə razı görməmişəm. Çünki ən pis nədir? O futbol ictimaiyyətində olan özlərini futbol mütəxəssisi kimi tanıdan insanlar və onların durub tənqid etməyi mənə biraz anormal gəlir. Bilirsən, niyə? Mən neynəmişəm? Mən özüm Azərbaycanlı, hansı klubda işləyəndə neynəmişəm? Bunları götürəndən sonra hərdən deyirəm ki, bir klub yaranardı ki, büdcəsi milyonlarından olardı və həmin o oyunda çıxıb rahat udardı. Ondan sonra kimi tənqid edəcəkdilər bunlar? Onu da mən sizə deyim. Çünki Neftçi elə bir komandadır ki, hamını burada işləmək istəyir. Hamının gözü buradadır. Və tənqid də, yaxşıda da tənqid var, pisdə də tənqid var. Bunu mən qəbul eləmişəm, edəcəm də, çünki bura belədir. Amma mənə görə bugün Neftçi ən stabil komandalardan biridir. Nə qədər büdcəsi aşağı olsa da, işimizi sevə-sevə görürük, amma qədərində.
Cəmil müəllim, inşallah Sumqayıtla oyuna qədər hücumçu problemi də aradan qalxar və dayaq yarı müdafiəsinə də bir futbolçu ilə danışıqlarımız gedir, təkrar olmasın. Yəni bu transferlərlə kifayətlənəcəkmi Neftçi olaraq hələlik? Məncə hələlik elə bu ikisi də olacaq. Bu birinci uzun marafonu nəzərə alsaq, ölkə daxili yarışlar, indi sağlıq olsun qrup UEFA Avropa Liqasında maksimum dərəcədə irəli getmək kimi hədəfimiz var. Baxır Qalatasaray oyunundan sonra çox şey bilinəcək. Çünki əgər Qalatasaray keçərsək, hamı biraz gülünüz qarşılaya bilər, hansısa azarkeşlər, hansısa futbolçu. Əslində bu yaxşıdır. Elə Qalatasaray tərəfinin də bax bizi qiymətləndirməməsi yaxşıdır. Bu bizim lehimizə işləyən amildir. Necə ki Arsenal Tula ilə biz bunu görmüşdük. Düz. Olarsa əgər düz transferlər istər istəməz dekabr ayından sonra planlaşdırılacaq. Əgər amma hələ ki gündəmdə olan iki gündəmdə olan ki iki mövqeydir, çalışacağıq ki onu tezliklə reallaşdıraq və gəldirəm ki bu saatlarda belə qol çəkməyə şansı var. İndiki məqamda Qalatasaray ilə oyun haqqında danışmaq bir qədər yersiz olar, çünki qarşıda bizim Sumqayıtla oyunumuz var. Bütün komanda olaraq biz həmin oyuna köçlənmişik. Bu iki oyun haqqında, əvvəlcə Sumqayıtla maç haqqında fikirlərinizi eşidək. Daha sonra Qalatasaraya qarşı Neftçi necə oynamalıdır? Bir təcrübəli bir şəxs kimi, futbol adamı kimi. İki fərqli oyun olacaq. Hücum futbolu, müdafiə futbolu. İstər istəməz. Və onu hücum futbolunda baş məşqçi deyəcək. Necə oynamalıyıq, müdafiədə necə oynamalıyıq. Mənə görə bu günləri absurd olar ki, o fikirləşək ki, biz hücum futbolu oynayacaq Qalatasaraya qarşı. O biraz düzgün deyil. Çalışacaq ki, yaxşı futbol, mübariz futbol oynayaq. Əsas odur. O istər-istəməz biraz Sumqayıtla oyunu düşünməliyik. Nəzərə alaq ki, milli komandadan qayıdacaq futbolçularımız da var onların. Ən azından həmin futbolçular da hazır durumda gələcəklər. Onlar məşqsiz deyillər. Oynayacaqlar orada. Mən düşündüyüm qədər Sumqayıtı məğlub etmək mütləqdir. Buna da çalışacağıq. Ondan sonra əhval ruhiyyəmizlə, yaxşı əhval ruhiyyə ilə mən heç vaxt deməyəcəm ki, kiməsə uduzacaq. Mən həmişə qələbəni fikirləyəcəm. Və sevindirici məqam odur ki, Ceyhun müəllim, hələ ki ilk 4 oyunu nəzərə alaq, bütün oyunları Neftçi Baksel Arena'da keçirir. Bizə görə Baksel Arena ən uğurlu meydançamızdır. İstər-istəmək, bugün bizə hansısa meydanda təklif olunsa ki, oynamaq. Mənə elə gəlir ki, futbolçular yenə də Baksel Arenanı seçərlər. Çünki orada özlərini rahat hiss edirlər. Futbolçu harada özünü rahat hiss edirsə, orada da oynamalıdır. Bir məsələ də var. Bizim prezident, Neftçi klubunun rəhbəri Kamran Quliyev Asport və Bein Sports kanallarına müsahibəsində son olaraq fikri maraqlı idi. Bir fikri diqqətimi cəlb etdi. Hətta Türkiyə mediasında da əks olunub. Türkiyə, qardaş ölkə Neftçinin iki futbolçu ilə yaxından maraqlanır. Düzdür, adı hələ ki açıqlanmır, deyilmir. Amma artıq sevindirir bu bizi ki, fərqi yoxdur. Birinci liq olsun, super liq olsun, Neftçi futbol komandasının futbolçuları ilə maraqlanırlar. Nəinki Türkiyə klubları, Avropadan da maraq var. Əlbəttə təklifin öz məndə də var. Təklif də gəlib, amma onu heç bir futbolçuya göstərə bilmərəm. Şey, onu göstərsəm, mən futbolçunu bugün bir yerə fokuslandığını əlindən alacağım. Ona görə bugünləri onlar bir oyun Neftçidə oynamağı düşünməlidirlər və vaxtı gələndə özümüz onlara yol açacaq. Və sonda 8 illik həsrət var Ceyhun müəllim. 2013-cü ildən bu yana Neftçi çempion ola bilmir. Əlbəttə ki, bu tək klub rəhbərliyini deyil, sizi deyil, məşqçilər, futbolçular və futbol ictimaiyyəti, azarkeşləri də narahat edir. Azarkeşlər artıq intizarla gözləyirlər, nə zaman Neftçi çempion olacaq, nə demək olar növbəti mövsüm haqqında. Qarabağla böyük ehtimalla yenə də çempionluq savaşı gedəcək. İstərsəm Neftçi belə ən zəif vaxtı belə Neftçi çempion haqqında düşünür və həmişə iddiasını qoymağa çalışır. Yenə deyirəm, bu marafon uzun olduğu üçün çalışacaq ki, bunun öhdəsindən gələk. Qabaqcadan heç nə demək olmaz, bunu heç kim bilmir. Hər şey ola bilər. Kim deyə bilərdi ki, Leicester gəlib çempion olacaq. Eyni ilə belə bir şey var. Uzun marafonda da nə bilir ki, digər klublar gəlib çempion olmayacaq. Ona görə çalışacaq bu ildə məqsəd qoyulub yuxarı yerlərdə olmaq, onun üçün çalışacaq. Əvvəlki illərdə yol verilən xətaları, səhvləri aradan qaldıraq. Aradan qaldırmaq şərti ilə, amma yaddan çıxartmamalıyıq ki, çempion olmaq üçün də keyfiyyətli futbolçuya ehtiyac var. Bugün nə isə nail olmaq istəyirsənsə, hər bir işdə
ən qırılma nöqtəsində haradsa oranı gücləndirməlisən. Bugün futbolçular meydanda mübarizə aparırlarsa, futbolçular oynayırlarsa, deməli çempion olmağımız da onlardan asılıdır. Və o çempion olmaq üçün də keyfiyyət lazımdır. Bu futbolçularla da onu etməyə çalışacağıq. Demirəm ki, bu futbolçularla etmək mümkün deyil, amma çalışacağıq. Bunu zaman göstərəcək. Çox sağ olun, Ceyhun müəllim. Həqiqətən də maraqlı həm söhbət oldunuz, səmimi söhbət etdiniz. Neftçi ətrafında baş verənləri və özünüzün işinizə uyğun məlumatları bizimlə paylaşdınız, bölüşdünüz. Əlbəttə ki, təkcə neftçi azarkeşləri deyil, elə mediada izlədi və düşünürəm ki, qani olacaqlar nəhayət bu çıxışdan. İnşallah, hamıya uğurlar arzulayıram. Çox sağ olun, Ceyhun müəllim, minnətdarıq. Hörmətli tamaşaçılar, hörmətli izləyicilər, həmsöhbət verilişinin növbəti buraxılışına baxdınız. Ümidvarıq ki, hər şey könlünüzcə, zövqünüzcə oldu, maraqlı söhbət oldu, səmimi söhbət oldu. Növbəti həmsöhbət verilişinin buraxılışlarında görüşmək ümidi ilə özünüzdən müğayət olun.